Heç düşünmüsünüz imtahan balları necə hesablanır? Hər il minlərlə şəxs arzusuna çatmaq üçün imtahan verir. İmtahan ümumi olaraq bir neçə saat davam edir. Bu prosesə hazırlıq isə günlərlə, bəzən aylarla çəkir. Biz sizə artıq imtahan sual kitabçalarının hazırlanması barədə Bunkerdə 3 gün adlı materialımızdan məlumat vermişik. Bugün isə cavab kartları və vərəqlərin hazırlanması, imtahan prosesi və balların hesablanmasını təqdim edəcəyik. İmtahanda abituriyentlərin sualları cavablandırması üçün nəzərdə tutulan cavab kartı və vərəqlər sual kitabçaları kimi Dövlət İmtahan Mərkəzinin bunkerində, yəni qapalı zonada aparılır. Bu proses kameraların nəzarəti altında imtahana bir neçə gün qalmış həyata keçirilir. İmtahana qeydiyyatı başa çatmış iştirakçıların imtahan günü imtahan verəcək binalar üzrə bölüşdürülməsi təyin edildikdən sonra baza formalaşır. Baza əsasında yaranmış fayl printerə çapa göndərilir. Abituriyentə aid məlumatlar karta köçürülür. Hər şəxs üçün yalnız bir kart çap edilir. Burada iştirakçının adı, soyadı, ata adı, iş nömrəsi və digər məlumatlar həkk olunur. Beləliklə, adi vərəq hüquqi sənədə çevrilir. Çapdan sonra bu sənədlər imtahan binası və zallar üzrə kompleksləşdirilir. Namizədlərin yerləşmə siyasi ilə məlumatlar dəqiqləşdirilir. Burada demək, imtahan zalları üzrə cavab kartları kompleksləşdirdikdən sonra bütün zallar üzrə işlər bitir və hesab edirik ki, biz bir bina üzrə kompleksləşmə prosesi artıq başa çatıbdır. Həmin bina üzrə zalların kodlarını sayırıq və həmin binada neçə zalın olduğunu qeyd edirik. Yəni, yoxlayırıq bir daha. Saydıqdan sonra burada neçə dənə zalın olduğunu qeyd edirik və həmin demək, binanın koduna uyğun bəziləri, qutuları yerləşdiririk. Möhürlü qablar imtahan günü imtahan binalarına aparılır və möhürlərin açılması yalnız bu halda mümkün olur. Çapla yanaşı imtahan binalarında nəzarət həyata keçirən ümumi imtahan rəhbəri və imtahan rəhbərlərinin çantası hazırlanır. İmtahan rəhbərlərinin və ümumi imtahan rəhbərlərinin çantalarının hazırlıq prosesi gedir. Proses bu otaqda baş verir və təbii ki, digər proseslərdə olduğu kimi burada da məxfilik önəmlidir. Ona görə də ilk öncə biz telefonlarımızı təqdim etmişik. 21-i rayonlara gedən imtahan rəhbərləri, ümumi imtahan rəhbərləri yola düşdüklərinə görə ondan bir gün qabaq, yəni bugün 20-si çantaların yığılması prosesidir. Və onu da qeyd edeyim ki, bunlar tam məxfi sənədlərdir. Biz bu iş otağında daxil olarkən mobil telefonlar başqa otağa qoyulur və bu otaqda işləyənlərdən kənar heç bir şəxs daxil olmur. Və hətta biz buranı yekunlaşdırdıqdan sonra qapıları möhürləyirik ki, içəri kimsə daxil olması möhürlərin də təbii ki, qeydiyyata aparılır. Qeyd edim ki, sözü gedən şəxslər, həmçinin nəzarətçilər imtahan binasına yalnız şəxsiyyətini və imtahanda iştirakını təsdiqləyən sənədlə daxil ola bilərlər. Onlar üçün lazımı sənədlər isə Dövlət İmtahan Mərkəzinin qapalı mühitində hazırlanır və kodlu çantalara yığılır. Hər bir imtahan binasında birinci rəhbər A rəhbəri hesabı olunur. Və A rəhbərinin çantasına digərlərindən fərqli olaraq möhürlər yerləşdirilir. Hər bir möhürün üzərində rəqəmlər qeyd olunub və onların qeydiyyatı aparılır. Məlumat isə müvafiq departamentə verilir. Elə ki, imtahan bitdi, iştirakçılara aid cavablandırılmış sənədlər qutulara yığılıb, həmin möhürlərlə möhürlənir. Dövlət İmtahan Mərkəzinin binasında cavabların yoxlanması üçün açıldıqda isə möhürün imtahan rəhbərinin çantasına qoyulan möhürlə eyni olub olmaması da araşdırılır. İmtahan rəhbərinin çantasına habelə digər ləvazimat və sənədlər qoyulub. Bura skoç, zalların sayı qədər marker, tabaşir, imtahana gəlməyənlərin sual kitabçalarını yerləşdirmək üçün zərf, iştirakçılardan mobil telefon və ya icazə verilməyən əşyalar aşkarlanarsa qeydiyyat üçün sənəd, təlim kitabçası və s.lərə aiddir. Çantalar da hazırlandıqdan sonra imtahana qədər qapalı otaqda saxlanılır. 403. İstəyirəm saatı nümayiş etdirim. Artıq saat 6-dır. 2 dəqiqədən sonra 6 olacaq və artıq bu saatdan etibarən imtahan rəhbərlərinin belə deyək ki, işi başlayır və bu saatdan onlar Dövlət İmtahan Mərkəzinin binasına daxil olurlar. Hər bir imtahan rəhbəri adının qarşısında imzasını çəkir və çantasını təhvil alır. Saatı göstərmək istəyirəm. 7-yə işləyir. İmtahan rəhbərləri məhz bugün və imzalarını çəkəndən sonra onlara bəlli olur ki, hansı imtahan zalında imtahan rəhbəri kimi düşüblər.
İmtihan rəhbərlərinə təlim keçdikdən sonra növbə imtihan binalarına yollanmaqdır. Məhz bu zaman qapalı otaqda olan cavab kartları və cavab vərəqlərinin eləcə də sual kitabçalarının yerləşdirildiyi qutular çıxarılır və imtihan məkanlarına aparılır. İmtihan keçirilən binalar isə gecədən yoxlanılır və bütün qapılar möhürlənmiş olur. İmtihan rəhbəri binanı nəzarətçi polis əməkdaşından təhvil alıb ətrafı və möhürlü qapıları bir daha yoxlayır. Sonra imtihan binasında hazırlıq prosesi aparılır. Möhürlü qutular isə xüsusi otaqda yerləşdirilir. Zallarda da kodlar yapışdırılır və möhürləri qopardılır. Nəzarətçilər isə yoxlanaraq binaya buraxılır. Biz, yəni operatorum və mən öncədən akreditasiyadan keçmişik və hazırda imtihan binasında olmağımızın səbəbi də məhz bu bizə təqdim olunan sənədlərdir. Kəs kimi bizə də belə təlimat kitabları verilib və təhlükəsizlik baxımından hər kimizin telefonu bizdən alınıb. Təlimatla tanış olarkən aydın olur ki, bütün proseslər öncədən qeyd olunub, hansı saatda hansı proses aparılacaq və hazırda 08:15-dir. Hazırda nəzarətçilərin təlimatlandırılması həyata keçirilir. İmtahan iştirakçılarının da binaya buraxılışı elektron və sənəd üzrə yoxlanmadan sonra həyata keçirilir. İmtahana sayılı dəqiqələr qalmış, öncə möhürlü qablardakı cavab kartları və vərəqlər, sonra sual kitabçaları çıxarılaraq iştirakçılara paylanılır. İmtahanın başlanması elan edilir və artıq 3 saat ərzində binanı tərk etmək olmaz. Bu qanun həmçinin bizə də şamil edilir. İmtahan bitdikdən sonra isə sənədləri yığılır və xüsusi germetik zərfə qoyulur. Cavab kartlarını və cavab kitablarını şagird siyasına uyğun olaraq sayaraq bir dəfəlik istifadə üçün nəzərdə tutulmuş zərfə yığacaq və mühürləyəcək. Buna da şagirdlərin iştirakı ilə, yəni onlar özləri şahid olsunlar ki, bu sənədlər yığılır, mühürlənir. Həmin mühürlənmiş sənədlər də yenə qutuya yığılacaq və orada da mühürlənəcək yenə. Sonra isə yenidən möhürlü qablara yığılır və protokol üzrə qeydiyyat aparılaraq Dövlət İmtahan Mərkəzinə göndərilir. Onların açılması, balların hesablanması isə növbəti gündən etibarən başlanılır. Aşağısından kəsirik ki, gələcəkdə nəsə baş verəcək halları aydınlaşdırmaq üçün həqiqətən də onun yalnız burada açıldığını şahid olmuş olaq. Cavab kartları kompleksləşdirilir, skan prosesi başlayır. Bu proses cavabların iştirakçıların şəxsi səhifəsində yerləşdirilməsi üçün edilir. Məhz bunun sayəsində iştirakçı hansı sualı necə cavablandırdığını görə bilir. Cavabların yoxlanması isə əvvəlcə qapalı testlər üzrə aparılır. Cavab kartları xüsusi qurğuda skan edilir, optik oxunmadan keçir. Qurğu sürətli şəkildə istənilən pozisiyada qaralanmış cavabları dəqiq oxuyur. Bəzən abituriyent bir suala iki cavab verə və ya cavabı tam qaralamaya bilər. Bu kimi hallar nəzərə alınaraq bütün cavab kartları ikinci həssas aparatdan oxunur. Kartdakı məlumatlar öncə data formatına keçir, sonra data fayla yığılır. Bundan sonra balların hesablanması üçün növbəti prosesə təqdim edilir. Bu optik okuyucu skanerlər zavod istesalı olaraq ayrı-ayrı həssaslıqlara malikdirlər və onların o formada qaralanmış cavabları ayırma imkanı var. Açıq tipli sualların yoxlanması isə marker müəllimi tərəfindən aparılır. Qeyd edək ki, cavab vərəqləri skan edilərkən iştirakçıya aid bütün məlumatlar silinir. Bunun sayəsində marker müəllimin kimin tapşırığını yoxlaması barədə heç bir məlumatı olmur. Hər bir yazı işinə şərti kod verilir. Yazı işinin yoxlanması üçün baza seçilir. Ekspert qruplar hər fənn üçün etalon tapşırıqlar seçir və onu qiymətləndirir. Bu prosesimiz də yekunlaşdıqdan sonra artıq yoxlamalarımıza başlayırıq. Hər bir tapşırıq üzrə yoxlama ayrılıqda davam edir. Hər tapşırıq üzrə yoxlama başlayarkən əvvəl bütün markerlərimiz, o yox, tapşırıq yoxlamasına qoşulan bütün markerlərimiz onun treningindən, yəni kalibrovka mərhələsindən keçir. Hansı markerimiz o kalibrovka kalibrləmə mərhələsini keçə bilirsə, uğurla keçə bilirsə, həmin tapşırıq yoxlanmasında iştirak edə bilir. Tapşırıqların yoxlanması isə iki ekspert tərəfindən aparılır. Ehtiyac yarandıqda isə tapşırıqları növbəti ekspertlər də yoxlaya bilir. Stres və həyəcanın pik həddə çatdığı mərhələ isə imtahandan sonra cavabların çıxacağı günə qədərdir. Lakin yazı işinin yoxlama prosesinin ağırlığını, tapşırıqların azı iki ekspert tərəfindən yoxlandığını nəzərə alsaq, bu prosesin müəyyən qədər vaxt aparması anlaşılandı.